Salam, xoş gördük dəyərli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Gecənin sehrində xoş gördük sizləri. Dəyərli tamaşaçılar, bugün demək olar ki, mənim qonaqlarımın əksəriyyəti Gədəbəy elindəndir. Və bugün ziyalılarımız və çox dəyər verdiyimiz sevimli bizim Gədəbəy elinin, obasının ziyalıları dəvət olunub verilişimizə və o cümlədən əlbəttə sənət adamları dəvət olunub. İndi mən qonaqlarımı sizlərə təqdim eləyəcəm, amma efirdən yəqin ki, gördünüz, tanıdınız qonaqlarımızı. Bugünkü qonaqlarım tibb elmlər doktoru professor Nizami Vəliyev. Xoş gəlmişsiniz, doktor. Bizim gənc həkim, cərrah, onu da deyim ki, hər iki həkimlərimiz cərrahdır, Rafiq Nağiyev. Siz də xoş gəlmişsiniz, doktor. Və sənətşünaslıq üzrə fəlsəfə doktoru, Mədəniyyət və İncəsənət Universitetinin baş müəllimi Fəzail Miskinli və gözəl səsi ilə, ecazkar səsi ilə hamımızın sevdiyi Azərbaycan tamaşaçılarının, xalqının könlünü fəth eləyən Eldar Ələkbərov. Siz də xoş gəlmişsiniz və bizim gənc bir aşığımız var, Aslan Aslanov. Səs rejissorumuz Elçin Nəcəfli. Hər biriniz xoş gəlmişsiniz. Gədəbəydən bugün ən çox Eldar mədim. O qədər Gədəbəydən danışdıq, Gədəbəydə idik. Bizim İlyas Tapdığın 85 gözəl bizim şairimiz Allah rəhmət eləsin, məkanı cənnət olsun. Uşaq ədəbiyyatında öz dəst xətti olan, uşaq ədəbiyyatında o zirvələri fəht eləyən İlyas Tapdığın 85 illik yübləyinə həsr olmuş möhtəşəm bir tədbir oldu və elə o abı hava ilə dünən də, bugün də birbaşa artıq hələ o sevgidən, o elin, obanın, o abı havasından ayrılmaq mümkün deyil. Ona görə bugün yenə də bizim efirdə də artıq o kadrlar göstərilir. O abı havadan hələ biz tam ayrıla bilmirik və bilməyəcəyik 4-cü günə kimi. Çünki tam verilişimiz 4-cü gün efirdə olacaq. Və mən bugün elə-belə dəvət eləmədim bizim sizin kimi gözəl, dəyərli ziyalılarımızı və eləcə də sizləri orada bizim tanınmış sənət adamları, ziyalılarımız və şairlərimiz və digər qonaqlar da öz sözlərini dedilər. Yəni, möhtəşəm bir tədbir keçirildi və bugün də qərara gəldim ki, məhz sizləri dəvət edeyim. Çünki həkimlərin başı o qədər qarışır ki, bütün günü xəstələrlə, ay Allah, görəm bugünkü xəstəm necə oldu, özünü necə hiss edir və həmişə fikirləşirəm ki, sizləri mən tez-tez dəvət edeyim, bir balaca da olsa 2 saat müddətində dincələ biləsiniz. Heç olmasa bir musiqi işləsiniz. Sizin də haqqınız var. Və elə birinci sualım sizlərədir. Gədəbəydən gələndən bəri bir yorğunluq çıxıb mı? Yorğunluq belə deyəndə Gədəbəyə gedəndə, gələndə yorğunluq olmur bizdə. Əksinə yüksək həhval ruhiyyə, deməli, istirahət olur. Əslində, bu yubley, hansı ki təşkil olunmuşdur Gədəbəy icra hakimiyyət tərəfindən başlayıb olmaqla, çox möhtəşəm idi və doğrudan gözlədiyimiz istirahətdən də yüksək oldu. Çox geniş bir tərəfli tərtib olunmuşdu və orada iştirak edənlərin çıxışları, rəhmətlik şairimiz, o xalq şairidir,
İlyas tapdıq bu şeyləri, burada səsləndi, onun haqqında olan fikirlər çox yüksək, belə deyək ki, bizdə əhval-ruhiyyə yaratdı. Bu, bir daha da sübut etdi ki, İlyas tapdıq dövrümüzün çox tanınmış, məşhur, xüsusi irsi ilə tərbiyələn bir şairidir. Siz qeyd etdiniz və dəfələrlə də həmin tədbirdə vurgulandı. O, insan böyük bir ədəbi irs qoydu. Abdullah Şahiddən sonraki uşaq ədəbiyyatı, uşaq poeziyası və eləcə də uşaqlarımızın tərbiyəsində baş verəndə bugün görün, neçə il yaşamış İlyas tapdıq, neçə illərin uşaqlarını böyüdüb gənc elədi. Onun şeirlərinin altında, tərbiyəli şeirlərinin altında o uşaqlar gənc oldu, bugün dövlətimizə xidmət edirlər. Böyük-böyük vəzifələrdə sağ ol, onların tərbiyəsində böyük rol oynadı. Və mən deyərdim ki, belə tədbirlər Gədəbəydə son dövrlərdə çox keçirilir. Ona görə də əslən biz ziyalılar orada çıxışlarımızda da xüsusi olaraq icra başçısının, onun komandasının gördüyü bu işlərin möhtəşəmliyini xüsusi vurguladıq, minnətdarlıq bildirdik və bu da onu göstərir ki, Gədəbəy əhalisinə dövlət qayğısı var, dövlət xidməti var və bu ədəbi bir gecə idi. Bu gecə elə insanların istirahəti üçün çox böyük bir iş idi. Buradan yenə də minnətdarlığımızı bildiririk icra hakimimizə, onun işçilərinə, bu işdə fəaliyyət göstərən insanlar. Sizə də çox əvvəlcədən minnətdarlıq bildirirəm ki, bizi dəvət elədin. Heç qoymadınız ki, o deməli, ruhdan ayrılaq, qoymadınız ki, o fikirlər bizdən aralansın. Bizim borcumuzdur. Mən sizə təşəkkür edirəm ki, bizim dəvəti qəbul elədiniz. Çünki hərdən həkim o demək deyil ki, efirə çıxanda mütləq şəkildə xəstəlikdən, ondan gördüyü işlərdən danışsın. Amma bəzən həkim bir balaca o ab-havadan uzaqlaşmaq da onların haqqıdır və bu da olmalıdır. Biz Nizami Vəliyev əlbəttə tibb elmlər doktoru, professordur. Gördüyünüz işlər məlumdur. Elə-belə bu ada heç kəs sahib olmur və sizin yəqin ki, böyük işləriniz olub ki, siz bu adı qazanmışsınız. Və mən hər birinizə təşəkkür edirəm. Rafiq doktor, siz getmişdiniz? Bəli. Siz də oradaydınız. Mən bilmirəm sizi. Biz sizi görürük, siz bizi görməyə bilirsiniz. Təşkilatçı bizim abuzu dəstək, bizi aparıb, gətirən. Orada deməli, bu cavandı, çox enerjilidir. Biz də biraz yaxşılaşmışız. Doğrudan da, mən, bax, elimizin, obamızın sizin kimi ziyalıları və savadlı, istər həkim olsun, istər müəllim olsun, o ziyalılarımızı görəndə adam qürur hissi keçirir. Qürür hissi keçirir və doğrudan da möhtəşəm bir tədbir oldu. Tədbirdən sonra gözəl bir ziyafət təşkil olundu. Orada bütün ziyalılar öz ürək sözlərini deyə bildilər və Rəşid doktorun da doğum günü idi. Gec də olsa onun doğum gününü təbrik edirik. Dünən də təbrik elədik və 100 yaş arzuluyuruq. Həmişə sağlam olsun. Biz də təbrik edirik, Rəşid müəllim. Və hər birinizi mən təşəkkür edirəm və var olun deyirəm ki, nə yaxşı elimizə, obamıza bağlısınız. Bir daha təşəkkür edirəm. Siz də bir dənə Eldər müəllim orada olmadı, amma bizim Fəzail müəllimində ürək doludur. Dəvət etsəniz gedərdim, çünki İlyas müəllimə böyük hörmətim olub, yaxın tanışdığım olub İlyas müəllimlə. Dəvət etsəniz, məmuliyyətə gedərdim. İnanın, bilsəydim, sizin vaxtınız var, mən dəvət eləyərdim. Mən fikirləşdim ki, bəlkə toylar o qədər, maşallah, həmişə toy olsun. Allah var eləsin. Ki, hansı müğənni çağıranda deyirəm, ay Allah, mani olurum deyəsin. İnşallah tədbir keçiriləndə yəqin ki, bizim illər qardaşımız da bir dənə bərabər olacaq. Çünki o da qərb bölgəsinin dəyəri bir oğludur və bizim də əziz dostumuzdur. İnşallah bərabər olaraq. Mən də axşamımız xeyir olsun deyirəm əziz tamaşaçılarımız və bizim çox hörmətli həkimlərimiz Gədəbəy haqqında öz təəssüratlarını bölüşdülər. Daha doğrusu,
Azərbaycan lirik poeziyasına, uşaq ədəbiyyatına öz töhfələrini vermiş bizim böyük şairimiz İlyas Tapdıq haqqında öz fikirlərini söylədilər. Açığı deyim ki, Dirşad xanım, bizim böyük şairimiz İlyas Tapdıq baxmayaraq ki, təvəzzükər bir insan idi. Amma onu deyim ki, İlyas Tapdığın poeziyası çox nəhəng bir poeziyadır. Bəyək, hürmətlər kimi çox gözəl qeyd elədi. Abdullah Şaiqdan sonra bu ənənəni, bu səhvkini, bu istiqaməti öz çiynində daşıyan bizim üç dənə böyük uşaq şairimiz, uşaq poeziyasına, uşaq şiirinə, uşaq ədəbiyyatına böyük tövbələr vermiş sənətkar, ustad şair varsa onlardan biri də bizim böyük şairimiz. Mən hər zamana böyük şair deyirdim. Rəhmət bir dəfə mənə dedi, mənə böyük şair demə. Böyük şairlər filan kəslər, filan kəslərdir. Dedim ki, siz nə qədər təvəzzükar bir insansınız ki, siz hətta sizdən, yaşda kiçik də olsa, poeziya nöqtəyi baxımından zəif də olsa, siz ona böyük şair deyirsiniz. Amma özünüzü böyük şair kimi qələmə vermək istəmirsiniz. O da onun saflığından, təvəzzükarlığından irəli gələn bir şeydir. Və həkimlərim çox gözəl qeyd elədi. Bəli, bizim çox hörmətli icra başçısı deməli, İbrahim müəllim çox möhtəşəm bir tədbir həqiqətən ərsəyə gətirmişdi. Elə bunun bir bariz nümunəsi kimi deyə bilərik ki, Gədəbəydə keçirilən birinci, məsəl üçün, yaylaq festivalı, milli yaylaq festivalı. Onun ardınca, bax, keçirilən növbətdə bu tədbir İlyas Tapdığın 85 illiyi ilə bağlı olan bir tədbir. Və bu gündə bilirsiniz ki, deməli, Beynəlxalq Əlillər günüdür. Və məndə olan məlumata görə Gədəbəy rayonunda Əlillər günlə bağlı böyük bir tədbir keçirilib. Cənab başçının təşəbbüsü ilə böyük bir tədbir keçirilib və düşünürəm ki, silsilə tədbirlər də olacaq. Amma yer gəlmişdən Dirşad xanım, qoy bir şeyi də xüsusilə xatırlatmaq istəyirəm, vurğulamaq istəyirəm. Çox təəssüflər olsun ki, nə siz, nə də bizlər orada ola bilmədik. Deməli, ayın 29-u tədbir oldu. Ayın 30-unda da deməli, Şahtağ kəndində, Gədəbəyin Şahtağ kəndində böyük bir tibb məntəqəsinin açılışı oldu. Biz keçən dəfə o verişdə də danışdıq. Bizim Azərbaycanımızın, o cümlədən Gədəbəyimizin çox dəyərli, çox ziyalı iş adamları var ki, öz vətəninə, elinə, obasına, torpağına bağlı olan. Mən hər zaman deyirəm ki, Muxtarovlar davam eləyir, Zeynəl Abidin Tağıyevlər davam eləyir. Fərqi yoxdur. Onun məbləğindən az 10 min də ola bilər, 100 min də olar, 1 milyon da ola bilər. O belə bir söz var, ataların sözü var ki, deyir ki, pul xərcləmək üçün milyonçu olmaq lazım deyil. Pul xərcləmək üçün ona ürək lazımdır. Şərt deyil ki, milyonçu olmaq. Və Şahtağ kəndində Gədəbəyimizin çox dəyərli bir oğlu, xalqına, elinə, obasına bağlı bir insan Rauf Vəliyevin öz şəxsi vəsaitinə, deməli, həmin kənddə, Şahtağ kəndində böyük bir tibb məntəqəsinin açılışı oldu və bizim çox hörmətli ziyalılarımız Rəşid müəllim də, deməli, Musa Ələkbərli də, başda icra başçısı İbrahim müəllim olmaqla həmin o məntəqənin açılışı oldu və düşünürəm ki, İlyas Tapdığın 85 iliyindən sonra bu tibb məntəqəsinin açılması da Gədəbəy cəmaatı üçün, o rayon üçün, o kənd üçün, o el üçün, obay üçün sözün yaxşı mənasının bir mədəni bir hadisə idi. Və bunu qeyd eləmək lazımdır, bilirsiniz, nətərdir, Dirşad xanım. Var, insanlar var ki, işlər görürlər, amma onu heç vaxt cəmiyyətə, ictimaiyyətə, xalq onu açıqlamalar. Onu biz açıqlamalıyıq. Deməliyik ki, həqiqətən də belə bir insanlar var, rayonumuzun, elimizin, obamızın dəyərli bir insanlar var ki, bunlar öz məsrəfi hesabına, öz vacib hesabına həmin o, deməli, işləri görürlər və eyni zamanda 12 il bundan öncə də deməli həmin kənddə 7 kilometr dağdan kəndə 7 kilometr məsafəni qət eləyib kəndə su çəkdirdilər. Həmin o Vəliyevlər. Bilirsiniz, sözünüzün qüvvəti biri tibb məntəqəsi tutaq ki, o böyük bir alqışa layiqdir. Biri hə, bilirsiniz, o bunlar həqiqətən alqışa layiqdir. Amma bu cür insanlar bilirsiniz kimdir? Torpağına bağlı olan insanlardır, elin obasına bağlı olan. Deyirik ki, həmşə biz deyirik milli dəyərlərimiz, adət-ənənələrimiz, milli dəyərlərimiz, nə bilim, folklorumuz. Folklorumuzu, milli dəyərlərimizi kim yaşadıb? Ulu babalarımız. Onlar da bizlərə ötürüb və bizim də borcumuzdur. Vətəninə, torpağına bağlı olan milli dəyərini də qoruyacaq. Milli musiqisini də sevəcək, ondan elin obasına da bağlı olub və bir fayda verəcək. Əsas budur, əlbəttə 2 saat boyunca bizim gənc həkimimizin də öz sözü var, onlar da danışacaq. Amma deyirəm, biraz yorucu olmasın, reklam dəqiqəsi başlamamışdan öncə
Eldar Ələkbərovun ifasında gözəl bir ifa ilə əlbəttə tamaşaçılarımızı bir daha salamlayaq. Dişət xan, böyük məmnuniyyətlə mən tamaşaçılarımızı salamlamadım. Dünyanın hər yerində dəyərli kanalımıza diqqət yetirirlər, baxırlar. Dünyanın hər yerində mən bütün tamaşaçıları salamlayıram və həkim ziyalılarımızı salamlayıram. Mənim çox dəyər verdiyim əziz qardaşımı Fəzailə salamlayıram. Aslan, Aslanov, çox gözəl adı familiyası var. Allah sizi də dostluqdan əksik eləməsin. Yaxşı ki, varsınız. İnanıram ki, bugün çox maraqlı keçəcək və mənə nəsib olmuşdu. Mən dəfələrlə İlyas müəllimlə görüşmüşdüm. Aramızda çox böyük xətir, hörmət var idi. Allah o dəyərli şairimizə rəhmət eləsin. Bayaq qardaşım qeyd elədi. Nə qədər sadə bir dünyası var idi. Sadə insanlar həmişə zəngin olur, axı dərin olurlar. Nəsə, Allah dünyadan köçənlərə rəhmət eləsin, qalanlara can sağlığı. Və istəyirəm, oxuyam, kölgəm qədər yaxınsan, tuta bilmirəm. Nə gözəl. Unut demək yazsandır, unuta bilmirəm. Buyurun. Unutmayaq. Gözəl bir alqışla sizi.
reklam dəqiqələrimiz sona çatdı. Reklam arasında güya həkimlərimizi dəvət etmişik ki, bir balaca istirahat eləsin, amma reklam dəqiqəsində həkimlərimizə o qədər suallar verildi ki, həkimlərimizin ikisi də qalıb bilmir, hansına cavab versin, kimə hansı məsləhət eləsin. Ən azı mənə məsləhət olundu ki, əməliyyata get. Hə. Və elə fürsətdən istifadə edeyim. Eldar müəllim, çox təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Siz həmişə canlı ifalarla bizim verilişin qonağı olmuşsunuz. Amma bu dəfə düzdür, sizin ansambl burada olmadığına görə müəyyən səbəblər, üzrlü səbəbdən siz özünüz dediniz ki, mən bu dəfə mümkünsə fonoqram ilə çıxış edim. Amma bizim dəyərli qonaqlarımız üçün də mən istədim ki, elə fonoqrama da olsa siz və Fəzal müəllim mütləq şəkildə iştirak eləsin. Azərbaycanın hər bölgəsini çox istəyirəm, tam səmimi edirəm, o cümlədən Gədəbəyi. Gədəbəyə gedəndə dönmək belə istəmirəm, hər evi şey elə bilirəm, öz yurdum, yuvamdır. Yəni, burada belə bir o torpağın fəxri oğulları var, ziyarlarımız var. Mütləq nəsə Fəzal qardaşımdan xahiş eləyəcəm, sazla, ötən dəqiqələrimizdə inşallah irəliləyəndə nəsə bir barabar ifa eləyərik. İnşallah, Allahın izni ilə. Allahın izni ilə və mənim, bizim bugün çox dəyərli həmkarımız, dostumuz, uzun illər müəyyən televiziya kanallarında bir çalışmışıq. Lütfü bəyin istəkli əziz nəvəsi, Büsatın doğum günüdür bugün sabah. Balaca Büsatın 4 yaşı tamam olacaq. Həmkarımız Lütfi bəyin hətta 2 şirin şəkər nəvəsi var. Qismətdən bu ayda hər ikisinin doğum günüdür. Daha doğrusu, hər iki qardaş eyni ayda dünyaya göz açıb. Bugün Büsatın 4 yaşı sabah Allah qoysa ad günüdür, tamam olur. Elə bu ayın 19-unda isə Uras balamızın da 1 yaşı tamam olacaq. Onu da deyək ki, Lütfü bəyin nəvələri Türkiyənin Mersin şəhərində yaşayırlar və biz də bu iki balaca balaları ürəkdən təbrik edirik. Xoşbəxt böyüsünlər, sağlam böyüsünlər, atalı, analı böyüsünlər və Gülnaz xanım, dayları Rəşad bəy, nənələri, nənəsi Gülnaz xanım, dayları Rəşad bəy, Balaca Büsat və Urası təbrik edirlər. Biz də təbriklərə qoşuluruq və Türkiyəyə Mersin şəhərində yaşayan deməli, Lütfü bəyin qohumlarına və salamlarımızı deyirik. O cümlədən Mersin şəhərində yaşayan bütün hər bir insana və Azərbaycanlılarımıza qucaq dolusu salamlarımız olsun. O cümlədən Gədəbəyin Azərbaycan səhifəsinin rəhbəri Fərid bəyə salamlar deyirik. Samanlıq kənd və Qoşabulaq kəndin Xınına dərəsinə də salamlar olsun. Nə deyirik? Olsun. Qoşabulaq da mənim doğulub boya başa çatdığım kənddir. Hər birini öpürəm. Bütün elmin, obamın hər bir sakininə yalnız və yalnız sağlam həyat, can sağlığı, can sağlığı ömürlərinə gözəl bir bəzək olsun. Bu qədər. Doktor, darıxmışsınız? Yox, qətiyyən yox. Darıxmaqdan söhbət gedə bilməz sizin verilişinizdə. Bir neçə kəlmə demək istəyirəm. Buyurun. Bu yığışmışıq düzdür sizin dəvətinizlə bura. 2 saat yavaş-yavaş vaxt gedir. Bir neçə kəlmə söz demək istəyirəm. Bizim sənətkarımızın sözünə qüvvət. Doğrudan da Gədəbəydə o tibb məntəqəsinin açılışı, çoxlu-çoxlu tədbirlər keçirilir son dövrlərdə, mən də dedim. Və festival oldu. O festival çox böyük və möhtəşəm bir yayda oldu. Deməli, çox möhtəşəm idi. Deyilənlərə görə 50 mindən çox insan deməli, və türk dilli xalqların bütün nümayəndələri var idi. Ölkədən, türk dilli ölkədən deməli, ora dəvət olunanlar, dəvət olunmayanlar gəlmişdi. 50 min insanı yola vermək, bilirsin, o möhtəşəm bir, mən deyərdim, regionlarda belə təşkilat işləri başa gətirmək mümkün olmazdı. Mən də elə fikirləşirəm. Buna görə də, əlbəttə, yenə də
bu qayğının belə deyək, bilmirəm Gədəbəylilərə son dövrdə nədən bu artır? Bu Gədəbəylilər Sərhəd rayonunda yaşayırlar, ona görə mi? Çox yaxşı insanlardır mı? Saftdılar, təmizdilər. Ona görə mi? Və təbiəti gözəldir. Bilirsiniz mi? Buna görə midir? Bu doğrudan da belədir. Ona görə də biz gərək dövlətimizə minnətdar olaq. Bu çətin dövrdə, hansı ki bizə əhatə eləyir, dünya dağılıb gedir, təlatümdədir bütün dünya. Ancaq baxın, görün Azərbaycanın vəziyyəti necədir. Azərbaycanda bir iki nəfər çıxır ortaya, bilmirəm nə millətdir, Azərbaycanlı deyil, qarışdırırlar. Ancaq Azərbaycan içindən, çölündən müdafiə olunur. Bunu qurublar, bunu yaradıblar. Bu gün də biz o qüvvənin ətrafında, yəni bu dövlətçiliyin rəhbərliyinin ətrafında birləşməliyik. Biz birləşməsək, nə Qarabağ məsələsi həll olunacaq, nə bizim digər daha böyük arzularımız həyata keçir. Biz o millətdənik ki, biz öz torpağımızın içində sərhədsizik, öz torpağımızla sərhəddik. Bu tərəfdən Ermənilər torpağının yarısında, o tərəfdə Gürcülər, bu tərəfdə İran. Biz hamısı Azərbaycanın torpaqları, bizim sərhədimiz yoxdur. Və o sərhədimizi zaman-zaman qaytarmalıyıq. Nə cürə qaytararaq? Dövlətçiliyimizi möhkəm tutmaq, onun ətrafında birləşmək, bütün bu islahatlar aparılır. Bu islahatlar nədir? Hər şey təzələşir, yeniləşir, biz də ona dayaq olmalıyıq. Gədəbəydə bu belədir. Arzu edirəm, bütün Azərbaycanda belə olsun. Amin, amin, amin. Çox təşəkkür edirəm. Mən deyirəm, bizim həkim Rafiq doktor sakitcə dayanıb kənarda. Rafiq doktor yalnız rayonda o qədər təşkilatçılıq işi ilə məşğul olub, yəqin yorulub deyə ya sakit dayanır, ya da bugün xəstəsi onun başına o qədər qatıb ki, biraz yorğun kimi görünür. Buyurun, doktor. Çox təşəkkür edirəm dəvətiniz üçün. Mən Azərbaycan ədəbiyyatının, Azərbaycan ədəbi mühitinin görkəmli simalarından olan İlyas Tapdığın 85 illik yubileyində iştirak etdim və o təsiratlarımı istəyirəm, yəni, biraz bölüşüm. Həqiqətən, hər birimiz qeyd elədi, çox möhtəşəm bir tədbir idi. Və Dirşad xanım, biz buradan getdik bir neçə ziyalılarımızla. Sevindirici hal o idi ki, kimliyinə nasıl olmayaraq. Hamı o qədər ürəklə gedirdi. Yəni, heç kim, heç bir problem, yəni, bu işim var, nəsə digər bir işim var, qətiyyən. İlyas Tapdığın tədbiri deyilərkən, çox ürəklə, çox sevinə-sevinə, böyük məmnunluq hissi ilə hamı iştirak edir. Və çox ola bilər ki, bəzən dostlar, bəzi insanlarımızın məlumatı olmadı və yaxud da işləri oldu, gələ bilmədi. Ancaq çox möhtəşəm bir tədbir keçdi və deyim sizə ki, mən çox təşəkkür edirəm yəni, rayon rəhbərliyinə, bütün orada əmək keçən insanlara. Hamı həqiqi mənada ürəkdən iştirak edir. Hər şey, yəni, elə İlyas Tapdığa layiq şəkildə o tədbir həyata keçirildi. İstər ziyalılarımız, yəni böyük bir ziyalı ordusu deməyək, yəni xeyli ziyalılarımız iştirak edir və rayon ictimaiyyəti. Hamı yüksək səviyyədə iştirak elədi və biz də bəzən olur da indi müəyyən tədbirlər tədbir xatirinə keçirilir. Ancaq həqiqi mənada İlyas Tapdığın 85 illik yubileyi rayonumuzda tədbir xatirinə yox, möhtəşəm bir tədbir keçirildi. Yeah. Çox, bir daha deyirəm, məmnunluq hissi, yəni insan qaydanda bir neçə gün deyil, hamı bir-birlə danışırıq, görüşürük. Elə o təəssüratlarda, hələ ki o təəssüratlarda. Siz də çox sağ olun, çox, yəni lider televiziyası, sizin veriliş, o çəkilişin aparılması, tədbirdə iştirak, yəni bizə çox məmnunluq hissi yaşatdı, çox sevindik, var olaq. Çox sağ olun, var olun və yenə də həkimlərimə bir sualım var. Tədbirdən də bizim, yenə hər dəfə danışanda bizim tədbirdən kadrlar göstərilir. Sizdən bir mən üçün maraqlıdır ki, həkimlərimiz, bax, eləcə də sizlər yorulanda, ondan biraz dincəlmək istəyəndə, hansısa təbiətin gözəl bir guşəsinə çıxanda hansı
Neyinirsiniz yani? Hə. Hansı işləri? Hansı musiqini eşitmək istəyirsiniz? Ümumiyyətlə, Dilşad xanım, bu həkimlər belə bir ümumi bir təbəqədir. Onların içində cərrahlar biraz işləri çox ağır olan bir təbəqədir. Hələ bizim keçmiş cərrahlar tanınmış Topçubaşovlar, İbrahim Topçubaşov professor əməliyyatı musiqi altında aparırdı. Biz də bəzən bu yolu seçəndə, yəni ağır əməliyyatları, hansı ki doğrudan da o əməliyyat uzun vaxt aparacaq, beyni sakitləşdirmək üçün musiqiyə müraciət edirsiniz. Bir telefon zəngimiz var, ona cavab verək, söhbətimiz davam etdirək. Alo. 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 Axşamınız xeyir olsun. Alo. Gəliyim. Alo. Axşamınız xeyir olsun, eşidirik sizi. Hörmətli Dilşad xanım. Buyurun, eşidirik sizi. Eşidirik sizi, buyurun. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Çox sağ olun, mənim Dilşad bacım, dağlar qızı. Hər axşam bizi gecənin sehrinə salırsınız. Bu gün də gözəl qonaqlarınız var. Qonaqların hamısını səmimi qəlbdən salamlayıram. Samuq rayonunun Kəsəmən kəndindən. Nə gözəl, buyurun. Tahir müəllimdir, Bağırov Tahir Qasımoğlu. Dağlar oğlu Rəşid Poladoğlunla Ali Məktəbi bir qutarmışam. Allah ona rəhmət eləsin. Bütün Gədəbəy cəmaatını salamlayıram. Aşıq sənətinin yaradıcıları var oradan. Bütün karifey aşıqların hamısını görmüşəm. Hamısına da yaşayanlara can sağlığı, ölənlərə rəhmət diləyirəm. Fəzal müəllimi qəlbən sevirik, elimiz obamız sevir. Xalq şairi Səməd Vurğun özünün məşhur Azərbaycan şeirində yazır ki, bir tərəfin bəhri xəzər, yaşılbaş sonalar gəzər, xəyalım dolanar gəzər, gah muğanı, gah mənim yaşadığım eldarı nəzərdə tutur. Eldarı, mənzil uzaq ömür yarı. Dədə Ələsgərdə bizim eldarı vəsf eləyib dağlar şeirində. Çox təşəkkür edirəm zəngə görə, minnətdaram, çox sağ olun. Çox sağ olun, bir daha təşəkkür edirəm və hansı ifanı eşitmək istəyirsiniz? Bax, hansı bugünkü qonaqlarımızın ifasında nə eşitmək istəyərdiniz? Dilşad xanım, nə sizin ruhunuzu dincəldər? Mən deməli, bütün musiqi canlılarını xoşlayıram, həqiqə mənada. Ancaq Nizami müəllim demiş ki, o ümumiyyətlə gərgin anlarımız, ən gərgin anımızda təbii ki, saz musiqisi bizim laylamızdır. Və təbii ki, bunu kimdən soruşsa, hansı Gədəbəylidən soruşsanız deyəcəklər. Eyni zamanda sözlər orada, ancaq Fəzal müəllimin sarı teli olsa... Nə gözəl. Deməli... Yox, da indi yəqin ki, olacaq. Siz dediniz, hansı musiqi və hansı ifa, yəni elimizin, obamızın deyirlər. Çox təşəkkür edirəm. Elə biz də bunu istəyirdik ki, sizin verilişinizdə. Yeri gəlmişkən, həmişə fürsət tapıb sizin verilişinizdə deyilmişik, dəfələrlə bu şərait yaratmışsınız. Bir halda ki, bəyək bizim həkimlərə sual verdiniz ki, sizə də istirahət lazımdır. Çünki yorğun olursunuz, çünki onların işi həm məsuliyyətlidir, həm də çox şərəfli bir işdir. Çünki məsuliyyət də ona görə ki, bir insanın taleyini həll edir və bir insanı da həyata qaytarmaq, deməli, hər kəsə nəsib olmur. Bu elə bir peşədir ki, yalnız və yalnız həkimlərə deməli, məxsusdur. Yeri gəlmişkən, mən buradan xatırladım ki, ayın 5-i, sabah yol birisi günü, ayın 5-i, deməli, saat 19:00-da Beynəlxalq Muğam Mərkəzində bizim Mədəniyyət və İncəsənət Universitetinin Aşıq Sənəti ixtisasında təhsil alan tələbələrin böyük bir konsert proqramıdır. Konsert proqramıdır nəyə həsr olunub? 15-ci əsrdə Səfəvilər dövlətinin
vəziri olan, böyük övliyası olan, ustadımız olan, şairimiz olan, Azərbaycan aşıq sənətinə və aşıq poeziyasına töhfələrini vermiş Miskin Abdalın, Miskin Abdala həsr olunmuş böyük bir tədbirdir. Elə başda bizim həkimlərimiz, Elər qardaşımız olmaq şərtindən elə üzümü tamaşaçılara da tutub deyirəm ki, ayın 5-i, yəni dekabr ayın 5-i saat 7-də Beynəlxalq Muğam Mərkəzində möhtəşəm bir tədbir olacaq və giriş də sərbəstdir. Kim istəsə buyurub gələ bilər və məmnuniyyətlə bir başlar tələvası ifadə edirəm. İlyas müəllim deyirdi ki, soruşdun hardanam Şirin Xalıoğlu, nəyə görə deyirəm? Çünki böyük şair İsmail Xətai deyirdi ki, hər bir kəsin vətəni onun ilk növbədə doğulduğu kənddən, kəsəkdən başlayır. Yəni o doğulduğu kəndin, kəsəyin, elin qədrini bilməyən bir kəs digər bölgənin qədrini də bilə bilməz. İlyas müəllim də ən çox təsaslanıb deyirdi ki, soruşdun hardanam Şirin Xalıoğlu, ömrümün binəsi Gədəbəydədir. Şeir uzundur, bir sonuncu bəndini deyirəm. İlyas həm el üçün qaynayır qanım, görürsünüz eldən danışır. Birinci öz elindən, öz obasından danışır. İlyas həm el üçün qaynayır qanım, elsiz kimə gərək? Şeirim, dastanım, bu barlı baxçalı, bərli bərəkətli Azərbaycanın bir kiçik parçası Gədəbəydədir. Və o kiçik parçanın da İlyas müəllim kimi böyük bir şairi var. Allah rəhmət eləsin. Var olsun bütün Azərbaycanımız, var olsun Gədəbəyimiz, qəhrəman Gədəbəyimiz və elə buradan Gədəbəyimizə, Qazağımıza, Azərbaycanımızın bütün bölgələrinə salamlar olsun. Bir telefon bağlantımız da var. Alo, kəsildi. Dəyərli tamaşaçılar, 513-06 telefonu ilə buyurun, zəng vurun. Qonaqlarımız burada, biz burada. Buyurun, istədiyiniz arzuları deyə bilərsiniz. Thank you.
dəstəsin. Reklam dəqiqələrimiz sona çatdı. Dəyərli tamaşaçılar, bir daha hər birinizə təşəkkür edirəm. Bugün elə bir ab havadayıq ki, valla qonaqlarımız da o qədər gözəl, onların o auraları var, o müsbət enerji var. Hamı bir-birinə müsbət enerji alır. Biz də çalışırıq ki, sizin bu gözəl anda, bu gözəl gecədə könlünüzə, ürəyinizə musiqi ilə, gözəl söhbətlərlə bir sığal, bir tumar çəkmiş olaq. Və mən hər birinizə təşəkkür edirəm. Ay, Fəzail müəllim. Sağ olun, sağ olun. Minnətdaram. Və o təb gəlir insanda. Eldar Ələkbərov da dayana bilmədi. Mikrofonu götürdü. Çünki o qədər canlı ifa eləmişsiniz ki, həm də musiqi, bəli, o saz. Sarı teli nədir? Baxmayaraq Gədəbəydən, amma mən o sazın bəzi havalarını baş sarı tel, müxəmməz, sonra... Baş sarı tel, onu bilsən bəzdə. Yanıq kərəmi. Qəhrəmanı. Günlərim bir gün haradasa, bir 15 il bundan qabaq. Ruhani. 15 il bundan qabaq, bir toydayım Gədəbəydə. Gördüm bir... Balaca kağıza yazıblar ki, xaiş edirəm, bir Gədəbəyin himni çalır. Mən tamadadan Qabil müəllim idi. Dedim, Qabil əlimdən soruşdum, Qabil əlim, bu hansıdır? Doğrudan, dedim, bu hansıdır? Dolobüsün, bəlkə mən bilmirəm. Dedi ki, sağ olmuş, baş sərtəyli Gədəbəydə, him deyirlər Gədəbəyin. Çünki xeyir işlə mənə deyiblər, o sözü kəldə mən buranın himini oxuyum. Bildim ki, baş sərtəyli. Və hər birinizə təşəkkür edirəm. Elə bir gözəl ifa alındı, elə bir gözəl siz tamaşaçılarımızın doğrudan da könlünə yol tapdınız və bizim çox dəyərli, çox bizim doğrudan da o sağlamlığımızın keşiyində dayanan bizim həkimlərimizin də bir balaca onların dincəlməsinə səbəb oldu və ən azı insanın ruhu yüksək
formada, gözəl notlara yüklənir. O da bir sağlamlıqdır, doktor deyirlər. Və mən bir təbriki deyəcəm. Deyəsən, Türkiyədə vaxtı bir balaca unudublar. Bir də deməli olacağım, bizim dəyərli dostumuz, həmkarımız Lütfü bəyin iki əziz, istəkli nəvəsi Psatın doğum günüdür. Sabah balaca Psatın 4 yaşı tamam olur. Həmkarımız Lütfü bəyin iki şirin şəkər nəvələrinin eyni ayda dünyaya göz açıb və birinin 1 yaşı, birinin isə 4 yaşı tamam olur. Biz bu iki gözəl balaları təbrik edirik. Onlar uzun ömür, can sağlığı arzulayırıq. Xoşbəxt böyüsün Lütfü bəy, sağlam böyüsünlər. Elinə, obasına gərəkli bir ər igidlər olsun və gün o gün olsun toyunu görək. İnşallah siz də əlbəttə nəticə toyunu da görəsiniz. Və Türkiyənin, deməli, onu da deyək ki, Lütfü bəyin nəvələri Türkiyənin Mersin şəhərində yaşayırlar və babaları Lütfü, nənələri Gülnaz xanım, nənənin biri hanı bə, dayları Rəşad bəy, balaca Psatı, Urası təbrik edirlər. Biz də təbriklərə qoşuluruq və Türkiyəyə Mersin şəhərində yaşayan Lütfü bəyin qohumlarını da buradan salamlayırıq və bir daha ad günü olan o körpə, o fidan balaları təbrik edirik. Əsas odur ki, xoşbəxt və sağlam atalı, analı böyüsünlər. Yəqin ki, eşitdilər və onu da deyim ki, elə ki, ad gününə söz düşdü, onu da biz bilməmişik. Həkim, bizim gözəl professorımız özündə dedi ki, dekabrın biri Nizami doktorun ad günü olub. Mən siz uzun ömür, can sağlığı arzulayıram. Çox təəssüf ki, biz bilməmişik. Bugün sizin üçün gözəl bir möhtəşəm ad günü deyilərdik. Amma o mənim günahımdır ki, niyə sizin doğum gününüzü soruşmamışam? Siz də deməmsiniz. Çox da keçmir, Bedirşad xanım. Bu ad günü barəsində. Haqlar var ki, hansı ayda doğulubsa, o tutaq ki, ayın əvvəlində, ortasında, o ayın, məsələn, doğulduğu gündən, 5-dən sonra, məsəl üçün, ayın sonuna qədər təbrik eləmək olar. Yox, təbrik eləmək eləyəcəyik. Amma qabağa artıq yenil də gəlir. Bizim gözəl bir tədbirimiz olacaq. Yenil şəhər, öz də iş arasındadır ki, 30-u, 31-i, 1-i, 2-si bizim efir canlıdır. Amma biz öncədən veriliş hazırlayacaq, əlbəttə, heç olmasa 31-i, 1-i biz də dincəlmək bilək. Amma o tədbirdə, mütləq şəkildə, bizim bayram çəkilişlərində, bayram tədbirlərində siz yenidən bizim qonağımız olacaqsınız, hər biriniz və sizin bu ad gününüzü düz deyir. Hələ uşaq dünyaya təzə gəlib axı. Onun 40 günü olur, yavaş-yavaş oturmağı, onun müəyyən qığıldanmaları filanları var axı bu uşağın. Mən sizə, doktor, bizim elimizin, ubamızın, Azərbaycan xalqımızın çox dəyərli, həmi siz bir ziyalısısınız, gözəl bir elm adamsınız, professorsınız, gözəl cərrahsınız. Sizin bıçağınızdan o keçən xəstələrinizin hər biri şəfə tapırsa, ondan böyük xoşbəxtlik nə ola bilər ki? Bir üzdə sevinç görəndə sizin ömrünüzün, valla ömrünüz uzanır. Bax, əsas budur. Hər ikiniz həkimsiz. Rafiq həkim hələ gəncdir. İnşallah, mən arzu edirəm ki, gün o gün olsun Rafiq doktor, Rafiq Nağıyev də bu adın, bu şöhrətin sahibi olsun. Hələ gəncsiz. Amma gənc olmasına baxmayaraq o, yəni ki, fərqi yoxdur. Gənc yaşda da o ada layiq olur. Mən sizə də, bax, Nizami doktorun o ad, san qazanmaq üçün o keşməkeşli yollar keçirilir. Elmdir bunun hamısı. Mən sizə də arzu edirəm ki, siz də, bax, bu o şəfalı əllərinizlə bütün Azərbaycan xalqımızın ən sevimli bir həkiminə
çevrilmişsiniz, çevriləsiniz. Və hər biriniz uzun ömür, can sağlığı arzulayıram. Doktor sizə gün o gün olsun, 100 yaşınızda da bax belə gənc, belə gözəl və belə sizdə necə deyim, gümrah, həkimlərin çoxu gümrahdır. Həmişə də gümrah olasınız və həmişə üzünüz gülsün. Bir şey var, dostumuzun şeiridir, Altayın deyir, sözlərimdə hikmət yatır, çalış, çəhmə, qara üstə. Of demərəm, çəksələr də saf bir eşqi dara üstə, naşı necə məlhəm qoysun, sızıldayan yara üstə. Bax, odur ki, deyirəm, təbibsiz dərman nə lazım. Doğrudan da bizim həkimlərimiz, mən həmişə deyirəm ki, özüm də uşaq vaxtı arzulamışam ki, həkim olum. Həqiqətən. Çünki ax xalatı uşaqlıqdan o qədər sevmişəm ki, yəni nəyə görə? Söz yox. Təbii ki, bəzən deyirlər ki, əşi, bizim sizə işimiz düşməsin və s. və laxır. Bu həyat elə bir şeydir ki, istənilən bir kəs yaşından fərq asılı olmayaraq, hər bir kəs hansısa bir xəstəliyə düçar ola bilir. Bir var, hər şey söz yox, Allahın əlindədir. Amma bəzən görürsən ki, elə bir xəstəliyin olur ki, gedirsən elə bir təcrübəsiz həkimin əlinə düşürsən ki, elə tamamilə həyatını oradan son qoyur. Amma bizim dəyərli həkimlərimiz kimi həkimlərin yanına gedirsən və onlar insanlara yenidən bir həyat bəxş edirlər. Və mən istəyirəm bu məqamda, üzr istəyirəm, biraz aparıcılıq kimi elədim. Bu məqamda istəyirəm, bax, bizim Aslanlı, bizim Cədəbəyimizin zəhmət kəndinin yetişdirməsi, onun ifasında bir dilqəm havası olacaq. Onun qardaşı da hərbi xidmətdədir. Ay, nə kədər. Ülvi hərbi xidmətdədir. Buradan Ülvünü də salamlayırıq və eyni zamanda vətən keşiyində olan əskərlərimizi buradan efir vasitəsilə salamlayırıq. Buradan salamlayırıq, onlara uzun ömür, can sağlığı arzulayırıq. Arzu edirik ki, inşallah ilk qələbə müjdəli soraqları bizim əskər zabitlərimiz o müjdəni bizə versin və xalqımızı təbrik eləsinlər. Ayağı sayalı olsun bizim əskərimizin. Və Aslan nə deyirik? Bir sir də vardı. Fəzail müəllim Aslangildə qaldı biz indi çəkilişdən gələndə. Bir xanım sevər gecə ikən durdu, getdi ki, mən gedirəm. Bizdə də qaz yoxdur, oldum peçi yandırmışıq, qəşəng boğlama. Oradan gəlmişik. Baxıram, məndə də təzik heç vaxt yuxarı olmur, amma 170 mümkündür. Ən yüksək təzik məndə 140 olar. Dedim, ay Allah, baxıram buğlamaya, evdə fəsəli də pişiriblər. Dedim, ölsəm də yiyəcəm. Mən, budur, bax, rejissor deyir, amma biz yedik, davleniyamız olsa da, təzikimiz olsa da. Və mən, hə, o olur, o gərginlikdən filandan. Doktor, təsəvvür eləyin. İndişkanın qazın qızartması, odun peçinin üstündə kartoşkanın ax çiçəyimlə, belə deyək də, o telman sortu deyilən kartof, cır dağ əzgili, özü də ağaçda dəymiş. Yaxşı da görək. Ardın da özüm deyilən. Axşama salmışdınız yoxsa? Axşama. Gecə oradan getmişik. Çörək tapıldı mı? Evdə. Getdik, çox sağ olun. Allah sizi var. Bizim evdə çörək yox idi. Dedilər, amma çörək də gətir. Nizami doktor orada o həmin mehdən çörək aldı, verdi bizə. Gəldik, inanın, gecə saat neçədir? Heç kim yatmır. Gülmək, danışmaq, oyun oynamaq. Nə bilim, hə, odun peçi yanır. Hamı deyir, indi hamımız gedəcəyik, odun hiss olur. Dedim, bax, o his iyisinə qurban olum mən, elimin obamın. Elə sağlamlıq odur da, qazda bişənlə, qaz peçində, odun peçində bişənin böyük fərqi var. Sağlamlıqdır o. Bax belə, Aslan, buyur. Gülşad xanım, çox özür istəyirəm. Qısaca, deməli, siz, mən belə zəng eləyib təbrik eləmişdim nəfiyyədə. Mən deməsəm, deyərlər, niyə görəsən, Nizami doktoru bir daha təbrik eləyirəm. Nizami doktoru həqiqətən bugün... Yəni, hər birimizin müəllimi olub. Hər birimizin deyəndə, yəni, bizim dostlar var. Yəni, Nizami doktorun rəhbərliyi altında biz fəaliyyət göstərmişik uzun müddət. Hamımıza kömək edib, köməklik göstərib və cərrahiyyənin sirlərini öyrədib. Yəni, efirdə yəqin dostlardan eşidənlər var, yəni, bilirlər. Ona görə can sağlığı. Bugün Nizami doktor Azərbaycan səhiyyəsində, Azərbaycan tibb sahəsində özünün öz dəsti xətti olan və səhiyyəyə töhfəsini verən professorlarımızdan birincilərdən biridir. Ona görə hələ çox bizə lazımdır. İnşallah 100 yaşını qeyd edəyə Allah. İnşallah. Mən də təbrik edirəm, uğurlar arzulayıram. Həmişə var olun, yanımızda olun.
həmişə bizlərə istiqamət verin. Biraz Dilşad qalın, onda mən də bir-iki kəlmə deyim. Doktor, belə alındı. Hüseyin yazmırsınız. O yerini alsın. Yazırdım, uşaqlardı. Sonra yazdım. İndi dolar, indi dolar. Yox, gizli yazıram. Gizli yazıram. Deməli, bu ad günü barəsində bu nə tərif olduysa söhbət çıxdı. Mən adətən ümumiyyətlə heç yadıma da düşmür, evdə uşaqlar yadıma salır. Çoxlu dostlarım, elə ekrandan deyirəm, mənə təbrik eləyiblər WhatsApp-dan, Facebook-la, onlara minnətdarlığımı bildirirəm. Sizə minnətdarlığımı bildirirəm. Bu həkimlikdə, bilirsinizmi, çox böyük ehtiyac yaranır bəzən, bilirsinizmi, çox tərifə öyrədilir həkimlər. Əldən yaxşı iş çıxanda tərif çoxdur, əldən pis iş çıxanda tərif yoxdur. Ancaq xəstələrin minnətdarlığı, sağaltdığın, əziyyətini çəkdiyin, o ağır xəstə ilə ölüb dirilirik biz. Çox sadə də bir iş deyil. Xəstənin vəziyyəti ağırlaşıb, ağır əməliyyatdan sonra bizim də vəziyyətimiz ağırdır. Gecə gündüz yatmırıq. Ancaq onlardan bir, haradasa bir yaxşı sözlər eşitmək və elə ad günündə də bu doğrudan da insana ləzzət edir. Minnətdaram sizə. Allah sizi var eləsin. Allah Teala insanlarımızın hamısına can sağlığı versin. Amin. Hamıza can sağlığı deyir. Amin. Bir həkim kimi. Bəyək də bir, bu, indi həkimlikdən o deyirlər, hər verilişdə mən bilmirəm o qədər danışma olmaz. Ancaq bir şey deyim də, bu fürsət olar mı? Olar, niyə olur? Deməli, bəyək siz söhbət eləyəndə bu öd daşından söhbət çıxdı. Orada sizdə balaca bir daş var. Bəzi xəstələr deyir ki... 20 millimetr. O balaca deyil, o yürüdü kifayət qədər. Hərəkətli daşdır, hər halda. Amma lal da deyil. Lal deyil, ağrı verirsə o lal ola bilməz. Lal daş, o da ki, iri daşdır, heç bir klinik əlamətlər vermir. Ağrı vermir, sizin çiyinizə vurur ağrı, burada olub, prislub. O hərəkət eləyəndə gedir, pərçim olur boynuna. Hələ qayıdır, kisənin mənfəzinə daxil olur. Ona görə ağrı keçir. Əməliyyət olunmalısınız. Büyüyün. Öd daş xəstəliyi o qədər artıb ki, insanlar arasında, xüsusən qadınlar arasında. Hər orta yaşda, hər 4-5 qadından birində öd daşı xəstəliyi. Niyə də olur? Son dövrlərdə ümumiyyətlə bu mübadilə prosesinin pozğunluğudur. Qadınlarda da tez olur. Nəysə, daş əmələ gəlmə prosesi ayrı mövzudur. Bugün hər 4-5 qadından biri orta yaşlı qadın. Əməliyyata məruz qalır. İndi öd əməliyyatları o qədər də çətin əməliyyat deyil, onlar qabaqlar çətin hesab olunur. Ancaq daşlar ki, öd yoluna keçəndə, kanala keçəndə, Dilşad xanım, bax o həyat üçün təhlükə yaradır. Çox vaxt biz gecikmiş xəstələrdə təklif edirik ki, öd yollarında daş saxlayırıq, öd kisəsini laparoskopik yolla da, indi xalq arasında lazer deyirlər. Götürürük, sonra endoskopik yolla. 12 barmaq bağırsaqda o deməli axacağının daxili olurdu, kəsilib o daşlar daralma verir. Və insanlar çox vaxt bunu öz günahlarını yıxır həkimin boynuna. Deyir ki, sən bir dəfəyə bu əməliyyatı eləyib qutarmalıydın, deməli bacarma. Eşitsin hər bir bizim vətəndaş, bilsin ki, öd yolunda daş olanda o əməliyyat, ola bilsin, iki etab olsun, bəzən üç etab. O daşlar öd yolların divarını zədəliyir, çapxılaşdırır, öd yolunda daralma baş verir. Siz də təmiz ödü, optava götürün. Təkcə öd əməliyyatından çıxır öd yolu üzərində əməliyyatlar olur. Başa düşürsünüz, mən bundan sizi qorxutmadım, mən bundan bir də belə əhaliyə çalışdım. İstirik gəldi mənə. Yəni ki, marifləndirici olaraq ki, öd kisəsində daş varsa, bu bir mənalı əməliyyatdır. Aslan, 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 çal, çal. Qorxma.
Və Aslan, mən sənə təşəkkür edirəm. Çox sağ ol, oğlum. Sənin hələ uğurların qabaqdadır. Sənin müəlliminə də təşəkkür edirəm. Müəllim, əsl müəllim olanda, bax, müəllimləri də hər bir sevinir ki, mənim zəhmətim hədər getmədi. Bir də istedadı olan insanlar istər-istəməz, ha bir uşağın musiqi həvəsi yoxdursa, onu istəmirsə, məcbur eləməlisən ki, sən musiqiçi olacaq, ay bələm, istəmir də. Amma görünür, sevir ki, saza sözə bağlıdır, ona görə də, bax, bu cür onu mənimsəmirsən. Çox təşəkkür edirəm, uğurlarım bol olsun, oğlum. Və... Salamlayıram, hər birinizi ekran qarşısında yerləşən tamaşaçılarımız salamlayıram. Yazım şahı, söz də verməmişim. Bugün çox sevinirəm ki, dəyərli ziyarlarımızla, gözəl sənətkarlarımızla gözəl bu verilişdə iştirak edirəm. Var olun, hər birinizi salamlayıram. Bura bax, salamlayırsan, əleyh hikmət salam. Sən müəllimin apardın, evində qonaqlıq elədin. İnşallah siz də gələrsiz, qonaq olarsınız. Orada nədir, hansısa bir oteldə filan da qaldıq, dedin, əşk başları qarşı. Gözlədilər, gözlədilər. Xanım gəldi, xanım gəldi. Adamı dəvət eləyirlər, gözlədi nə, dəlizad döydü ki, dəvət olunmamış evə gedir. Arizi bəs nəyə görə göndərmişdi? Yox, dedilər, xanım aparmağa gəlirsə. Kim dedi onu? Ülə gələn adam. Dedi, xanım aparmağa gəlmişsin. Xanım dedi, mənim dalımca maşın göndərib, mən gedirəm. Yox, aslan dedim, bayaqlar oradan hündürsükə. Mən, yox, Allah elimizə, obamızı var eləsin, var olun. Mən hərdən belə söz deyirəm ki, qoy, hərdən bir zarafat da lazımdır. Mən deyirəm ki, həkimlərimiz bəyəq o qədər danışdı ki, gözəl danışdı ki, sağlamlığınıza fikir verin. Doğrudan da insanın bir yeri ağrıyanda fikirləşirik. Mənə kimi qorxaqlar istəmir ki, harasa geçsin, deyirəm, ay Allah, yəqin keçib gedər filan. Amma yox, insan zamanında, vaxtında bir insanın adicə əli bir balaca kəsilir, o suya, ora, bura dəyir, baxır sanki ağrıyır. O artıq infeksiya filan bir ağrı daha da şiddətlənir. Amma zamanında onu yodla mı, nə bilim, ispirtlə mi, perekslə mi, onu yuyanda olur, tez bir zamanda bitişir, ağrı vermir. Allah heç kəsə xəstəlik qismət eləməsin. Həkimlərimiz yalnız elə belə xəstələrə baxsın, desin, heç nəyiniz yoxdur. Durun, gedin və xəstələrimizin də üzü gülsün, həkimlərimizin üzü ondan daha çox, o üzlərində gülüş, təbəssüm olsun. Həmişə sizi var olun. Doğrudan da insan sağlamlığının keşiyində duran həkimlərimiz hər gözəl nə varsa ona layiqdir, alqışa layiqdir, ada layiqdir. Savadlı həkimlərimizin dünyanın hər bir yerində onlara ehtiyac var. Həkimlərimizin qədrini bilək, savadlı həkimlərimizə doğrudan da tək alqış, çox sağ ol, yox, ad yox, onlar üçün, onları da yada salaq, onlar üçün də bir tədbir keçirək, onların da yubileylərini gözəl qeyd eləyək, bu da bizim borcumuzdur. Hamımıza aiddir, var olun və Eldar müəllim, nə oxuyacaqsınız? Mən oxumazdan əvvəl çox həzin bir verilişdir, doğrudan elə burada bir həzinlik var. İstəyirəm ki, həzin Tovuz axşamı oxuyam. Yer gəlmişkən, mən 3 gün bundan əvvəl gəldim Tovuzdan. Mən Rusiyadan dönəndən sonra bilirsiniz, vətən haqqında mahnı oxudum. Sonra Qıstafam, Qazağım, yaşa, min yaşa, böyük, Allah rəhmət eləsin, doğrudan da əvəzsiz bəstəkəydi, Tahir Əkbərin bəstəsiydi. Allah rəhmət eləsin. Bir çox yerləri oxudum, amma bugün Həzin Tovuzu nəyə görə oxuyuram? Bizim doktor, bilirsiniz ki, Azərbaycanımızın hər yerində qonağa hörmət var, dəyər verirlər. Nədənsə Rusiyada da, burada da Tovuzların məclisində daha çox gedirəm. Onlar mənə çox hörmət edirlər və mənə demişlər ki, niyə oxumursunuz bu mahnını? Elə oldu ki, onlara olan sevgimdən bu mahnı yarandı. Mənim bir tərəfim Tovuzdur. Və sözləri... Bizim hamımızın bir tərəfimiz Tovuzdur. Mən buradan Tovuzluları salamlayıram. Mən onlara... Özür istəyirəm, sözünüzü kəstim, ancaq da iyi söz gəlir. Buyurun, buyurun. Mən Tovuzluların klinikası, premium klinikasında çox əməliyyatlar eləyirəm. Takışdı buradan onları da göstərəm. Buranın baş həkimi. Baş həkimi. Tovuzlulara... Buranın baş həkimiyəm. Direktoru da mübariz
Elə biz də salamlayırıq, öpürük hər birinizi. Tovuzlara salamımı göndərirəm. Allah hamısını var eləsin. Çox sağ olsunlar mənə o göstərdiyi diqqətə görə, qayğı görə hər kəsdən hörmət görürəm. Və çox bir ziyalı insan olub. Allah rəhmət eləsin. Zakir Zeynalov. Yəqin tanıyarsınız. Allah rəhmət eləsin. Sözləri o şəxsiyyətin olubdur. Musiqisi onun bacısı oğlu olub, Elman Əliyev. Yaşayır, Elman müəllimə də salamlayıram. Və onun sonunda klipdə də elə gedibdi. Qonaq gəlsən, gəl Tovuza. Şair Nazimdir, salamlayıram. Və yeri gəlmişkən bizi 3 gün ki o evlərində qarşıladılar, Sımal müəllim. Onlara da dərin təşəkkür edirəm. İnşallah, yəqin ayın 10-una, 11-inə klip artıq hazır olacaq. Yəqin ki, sizin kanalda inşallah göstərəcəyik. Buyurun, dinləyin. Buyurun. Bir telefon zənginiz də var. Siz yerinizi alanınızda cavab verək. Alo. Axşamınız xeyir olsun. İnşallah. Alo. Mən hər birinizi tanımlayıram. Əleykümselam. Gözəl professorumuz İzam Vəliyev başda olmaqla gözəl sənətkarlarımızı hər birinizi tanımlayıram. Yıldar müəllimi, Fəzal müəllimi, gözəl gənc aşığımız Aslan bəyi, İzam müəllimi Allahdan sağlığa versin. Və eləcə də mənim gözəl doktorum yaxınlarda şəfalı əllərlə mənə həyətə qaytaran Rafiq Nağıyevdə salamlayıram mənim əzizim. Ay, nə gözəl. İnsanlar hər birisi mənə əzizdir, hər birisi öpürəm, bağıma batıram bu gözəl gündə. Bizim böyük şairimiz, dahi şairimiz İlyas Dastuq haqqında gözəl söhbətlər, gözəl sözlər, o tədbirdə mən də iştirak etdim, bilirsiniz. Hər birinizə can sağlığı arz edirəm. Bir daha üz ürəyindən gələn bütün təbriklərimiz sizlərə təhsil edəm ki, bugün Nizam müəllimi siz orada şəxsən qeyd etdiniz ki, yubileyindən bağlı, ad günü bağlı. Mən də öz növbəmi təbrik edirəm. Var olasın sizlərə can sağlığı. Çox sağ olun, çox təşəkkür edirəm. Allah sizi var eləsin. Sağ olun, yaratdığınız üçün təşəkkür edirəm. Sağ olun, var olun. Çox təşəkkür edirəm. Buyurun, Eldar müəllim. Eldar doktor deyəcəkdim.
naxoş. Şəfat apar burada naxoş. Çaylar kimi çağlayıb coş. Güzar etsən yurdumuza, qonaq gəlsən, gəl Tovuza. Meşələri səfalıdır, bulaqları şəfalıdır, insanları vəfalıdır, hörmət var çörəyə, duza, qonaq gəlsən, gəl Tovuza. Təzə tərçiçək istəsən, geniş safürə istəsən, Nazimi görmək istəsən, boylanma aya ulduza, qonaq gəlsən, gəl Tovuza. Təşəkkür edirəm. Var olun. Allah qoysa inşallah bu yaxınlardan yenə də eyni qonaqlar, bizim dəyərli həkimlərimiz və sizlər, amma bu dəfə canlı ansamblınızdan, uğur ansamblından bir yerdə. Böyük məmnuniyyətlə mən çox üzr istəyirəm sizdən. Yadımdan çıxdı, biraz unutmuşdum. Gədəbəyin yetirməsi Azərbaycanımızın dəyərli sənətkarı, həm həkimi, həm musiqisi mənim böyük qardaşım olan Şamu Isayevi salam deyirəm. Bu mahnı ilk dəfə Şamu Isayevi oxuyub, mən öpürəm, bağırıma basıram. Biz möhkəm dostuq Şamu müəllimlə və aranjmanı Elvin Qocayev, mənim ansamblımın qarmon ifaçısı. Şamu müəllimə, biz də salamlarımızı yetiririk. Dünən onunla danışdım. Mən istədim ki, bugün efirimizin qonağı olsun. Bir balaca krip olub, ona can sağlığı uzun ömür arzulayıram. Ayın haradasa ya 26, ya 30-u bizim verilişin canlı qonağı olacaq. İnşallah. Hə, inşallah. Elə o ərəfədə bax, sizi bir yerdə dəvət eləyəcək, amma yeni il bayramında mütləq şəkildə siz bizim gözəl tədbirdə burada olacaqsınız və bir telefon bağlantımıza cavab verək Fəzail müəllim də sonra gözəl bir basın şey. Alo. Alo. Bəli. Sizin hər vaxtınız xeyirli olsun, dəyərli xanım, Dilşad xanım. Sizin də hər vaxtınız xeyirli olsun. Sizin daimi tamaşaçınız, biz sizin narahat edəyəm. İnanın, əlimdə elə bir imkan olaydı ki, sizi elə bir təltif eləyərdim. Bizi bu görkəmli sənətkarlarla, o ziyalı insanlarla həm söhbət elədiyinizə görə, xüsusən sizin bir, hər zaman mən bunu qeyd edirəm, siz əsl müsəlman xanımın obrazını bizə yaşadırsınız, canlandırırsınız. Əsl türk xanımı. Mən hər birini salamlayıram qonaqlarımızın, xüsusilə orada elm insanları əyləşiblər. Mən özümə borç bildim. Edar müəllimin ifasından sonra bir tozlu kimi mən yerimdə dinç dayana bilmədim. Sözün əsl mənasında Edar müəllim məni sanki tozlu bir daha yaşatdı. Ona ailəmiz adından, xüsusən onun bir pərəstişkarı var Tovuzdan Sevil xanım. Onun adından, bütün Tovuzlular adından sonsuz və dərin təşəkkürümü bildirirəm. Hər zaman var olasınız. Sizə sonsuz təşəkkürümü bildirirəm. Çox təşəkkür eləyirəm, minnətdaram və mən bir daha təşəkkür eləyirəm sizə. Amma öncə zəng vuranda adınızı mütləq şəkildə deyin. Bir daha sizə təşəkkür edirəm. Şamu müəllim, Şamu İsayevdən söz açdıq. Bizə zəng etdi və bildirir ki, hər birinizə salamını yetirir. Hər biriniz üçün çox təşəkkür edirik. Biz də onu öpürük, bağrımıza basırıq. Şamu İsayev də bizim elimizin, obamızın, Azərbaycanımızın fəxridir. Şamu İsayev oxuyanda bulaq qaynayır. Şamu müəllimin çoxdan oxumayan bir mansıda bircə dəqiqə vaxtını alacaq. Bəlkə dəqiqə də getməyəcək Şamu müəllim. Ən sevdiyim ifalarından biridir.
Sevdalı çağlarımı dolandırsa başımdan, rəqs eləyir sevgilim xəyalı gözyaşımdan. Sevdalı çağlarımı dolandırsa başımdan, rəqs eləyir sevgilim xəyalı gözyaşımdan. Xatirələr çağlayır, xatirələr ağlayır, xatirələr qəlbini qəlbim ilə bağlayır. Eşq olsun Şaman müəllim, salamlayırıq sizi. Çox sağ olun, var olun. Elə burdan o gözəl sizin də səslə, avazla elə birbaşa salam oldu. Çox təşəkkür eləyirəm. Və Fəzail müəllim. Bəli. Yuxunuz mu gəlir? Xeyr. Gözünü yoxalayırsan. Gözümü oxalamıram. Sadəcə olaraq bu gecəni seyredib seyrə düşmüşük. Ona görə nə ifa edəcəksiniz? Çıxmaq istəyir ya. Açığı bilmirəm, ora çıxanda biləcəm. Aha, yaxşı. Oldu. Həzin gedirdi, biraz da həzin tovuz, biraz qarqı, həzinlik verdi. Gözəl, gözəl oldu. Hə, telefon nömrəmiz 513-06, dəyərli tamaşaçılar, çox sağ olun, var olun. Gözəl anlarınızı, vaxtınızı, dəyərli vaxtınızı əlbəttə bizlərə həsr eləyirsiniz. Bir daha təşəkkür edirəm. Thank you.
Fəzail müəllim, çox təşəkkür edirəm. Siz əgər mümkünsə eləşməyin. Gözəl o sazınızı yenə dilləndirin, gözəl bir müşayiət edin, Eldar müəllim də gözəl canlı oxusun və mən tamaşaçılarımıza da bir sağ ol deyim. Mənim dəyərli tamaşaçılarımız, bizim Nizami Vəliyev professor, tibb elmlər doktoru və bizim gənc həkim, gözəl cərrah, Rafiq Nağıyev, sizin hər birinizə təşəkkür edirəm. Var olun, Allah sizi var eləsin. Bir daha təşəkkür edirəm, dəyərli tamaşaçılar. Sağ olun, Allah amanında qalın. Sabah yenidən görüşmək ümidi ilə. Çalışın ki, sağlam olun, könlünüz həmişə gözəl olsun. Sonda sizin ifanızda canlı. Gözəl bir aşıq musiqisi. Nə gözəl, buyurun. Gödək doğumlu. Bəh, nə gözəl.